Bilirsiniz necə zibillik birinci insanın özündən gəlir. Yəni özü yəqin daxildən pisdirsə deməli daxilindəki pisliyi də kənara sərgilir də belə desə. Əziyyət çəkdiklərinə görə gedib arası atmırlar da asan gəlir ona görə. Cəmiyyətin çürüklüyü deyə cavab verə bilərdim mən. Çünki uşaq gözünü açandan yəni şahid olmuşam belə bir şeyin ki, uşaq götürür zibili atır yerə, atasına göstərir ki, atdım yerə, atası deyir əla. Uşaq götürür bir dənə də atır yerə. Yəni bunu şahid olmuşam futbolda özdə. Yəni bunu əgər uşaq görürsə, bu gün göy göldə çirkləndirir, uşaq böyüyür. Bu günləri böyüyür, nə bilim, bulvarda yerləşən yüzbiləri də qırır. Yəni o qədər səviyyəsizliyə doğru gedir ki, cəmiyyət, yəni toplum olaraq deyirəm, amma fərd olaraq demirəm, fərdin içində çox insanlar var ki, elə özüm qarışıq bunların əleyhinədir. Yəni toplum olaraq o qədər çürüklüyə doğru gedirik ki, bilmirəm belə pis çıxmasın, dalımız qabağımız harda yığılacaq. Çünki əvvəldən belə olub da. Yəni ki, cəmaat əgər əvvəldən görsəydi, bir də onu deyim ki, küçələrdə lazım olan yerdə baxırsan, zibil qutusu yoxdur, insanlar məcburdur ki, açsın. Gərək zibil qutusları çox olsun, təmizliyi olsun ki, insanların gözü də təmizliyə öyrəşsin. Adam yerə baxanda təmiz olandan sonra adamın ürəyi də gəlməz yeri zibilləməyə. Qərib ölkələrdə zatda baxırsan, simçika çıxdırır, əlində bir dənə paketdir, paketə atır, ya içir. Sigaret çəkir, atır paketə, sonra atır zibil qutusuna. Bizdə elə şey yoxdur. Elə görüblər ki, yəqin elə də davam edirlər. Çünki zibil qabları yoxdur, kifayət qədər. Hər 10 metrdən bir olmalıdır, amma baxın, ətrafımızda heç yoxdur. Deyək ki, yanında uşaqlıdır, əli uşaqlıdır. Soku içib, əlində uşaq, ucağında uşaq soku saxlaya bilmir. Məcbur bir yerə qoymalıdır onu, qabını, yəni nəyisə belə bir şeylər. Zibillərin hamısının, deyək, sigaret çöplərindən başqa, hamısını külək gətirir onlardansa. O boşaldılmayan zibil tənəklərindən, çöplərindən. Kloklar çıxışır göydə, heç kim kloku belə əlindən buraxmır havaya. O zibilləmə qəhrəmanlıq deyil, böyük bir fəxir deyil ki, deyəsən ki, buna görə zibilidir. Yəni qabiliyyəti, özündə içində pintilik var, onun içində təmizlik olsa eləməz onu. İçindən o pintilik gəlir deyil, pintiləşdirilir. Потому что он свинья, он не чистит, не любит чистоту. Сам такой, так и чистит. Да, народ у нас такой. Он не понимает, что такое чистота. On privik grizi jet. Vərdişdir. Sigaret bir pis vərdiş olduğu kimi zibil atmaq da vərdişdir. Потому что у нас во многих семьях, не во всех, естественно, но во многих отсутствует культура. Отсутствует правильное воспитание. Biraz ərinirik atmağa, bir zibil qabına atmağa zibilləri. Biraz nə bilim tənbəllik eləyirik. Zibil artıq zibil yeşiklərdə hər tərəfdə hər 10 metrdən bir, 15 metrdən bir fakt var, amma yenə də eyni mənzərə. Ətrafa baxsanız eyni şeyi görəcəksiniz. Bilmirəm. Vaxt lazım düzəlsin. Zibilləməmək. Birdən birə çətin. Müəyyən vaxtdan sonra düzələr. Nə düzələcək? Heç olmasa mədəniyyət formalaşar ki, zibilləmək lazımdır. Məncə böyüklərdən götürürlər də, ona başqa necə ola bilər ki? Uşaq vaxtı necə tərbiyə verilirsə, elə olur uşaq. İnsanların özündə olmalıdır da o. İnsanların özündə o mədəniyyət olmalıdır ki, zibil qabı ola, atıl yaşaya, su qabını, sigareti, küsüyə. Həralı da normal insan təmizliyə rəayət etməlidir. Öz səhvimizdə edirik, gərək etməyək. Bunun qarşısını almaq lazımdır, onu da elə özümüz eləməliyik. Bəlkə də özlərinə əziyyət olmasın, elə küçənin ortasına atıb çıxıb gedirlər, baş zibil qutusuna atmırlar ona görə. Bu cavab vermə biraz çətin olacaq, çünki bu hər bir insandan individual olaraq aiddir və mənə aidd olmayan sualdır. Misal üçün, mən özümü şəhərin təmizliyinə görə məsul hesab edirəm və öz zibilimiz zibil qabına tulluyuram və yaxud da çantamda saxlayıram, evdə atıram. Elə insanlar var ki, deməli buna fikir vermir, dəyər vermir və məhz ona görə də elə çirkləndirirlər. Bir neçə ictimai təşkilatın rəhbər vəzifələrində və aktiv fəaliyyətlərində iştirak etmişəm və bu layihələrdə iştirak etmişəm. Lakin ən əsas məsələ insanların beynində bu mədəniyyətin formalaşmamasıdır. Dəsa sözdə də olsa avropalaşırıq. Amma bu həmin elə imyonda bunu yerə tullanmaqla da göstərir ki, yəni bu şey bizdə yoxdur və belə gəlib belə də gedəcək. Bunun nə kulturu, nə vəzifətanı. Z детства так, да, не воспитаны. Со школы приучали бы, наверное, этого бы не было бы. Yetərincə zibil qabları yoxdur. Bu mədəniyyətsizlikdir. Yəqin ki, biz məsuliyyətsizlikdən irəli gəlir. Yəqin öz həyatlarında da biraz hər şey, bütün həyatları belə biraz çirkli olduğuna görə öyrəşib çirkli olmağa. Ona görə ki, küçələri zibilləməmək barədə tərbiyəmiz çatışmır. İctimai nəzarət yoxdur. Bir-birimizi qınamırıq tökəndə.
Herkes birbirine nəzarət eləməlidir, ümumi işin xatiri üçün. Əgər istəyir şəhərimiz zibilli olmasın, onda özümüz tökmürüklə kifayətlənməməliyik. Özümüz tökməməklə iş düzəlmir. Çünki ətrafda tökənə istehza ilə baxaq, təlim-tərbiyə verməyə ərinməməliyik, onda təmiz olar. Amma bircə özüm səliqəliyəm, başqası tökür, zibillik deyəndə biz zibillik içində yaşayırıq. Əsasən o necə deyim, mədəniyyətdən asılıdır da, o ki, insan öz mədəniyyətidir. Deyirləri, ailədə necə olursa, ne uşaq özü deyil olurdu. Onun üçün bir şeydir, məsələn, onu yəni atmasalar, başqası atır onu, düzdür, necə deyimsə. Atmasalar ən azından bilmədilər ki, onu kimisə də qoca qadınlar da görürlər də, kimisə valideynlərdir ki, yaşı valideynlər onu götürürlər, təmizləyirlər də. Ən azından heç olmasa bunu düşünərək onu atmaq lazım deyil, mənim fikrimdir. Tənbəl idi ona görə. Şəhərdə Allah şükür şərait var da, hər 5 metrdən bir zibil qabı qoyublar. Amma yəni, özümüzə rahat olsun deyə eləyirik. Maşınla gedərkən belə eləyirik. Özünə ziz vermək istəmirdi, yəqin ki, atır elə gerə çıxır gedir, nə deyək? Baxın, hamının öz bir, bir cür qabiliyyəti olur. Baxır, bəzi insanlar başı qabiliyyətsiz yerlir, nə bilim olur, nə deyim?